mekanıdır. Mekanı bütün dünyamızdır. Bütün Türk dünyası. Bütün her birimizin ürəyimizdir, qəlbimizdir. Onlar heç vaxt unudula bilməz. Onları biz onda unudacağıq ki, artıq özümüzü unutmuşuq. Biz də özümüzü mən düşünmürəm ki, unuda bilək. Yəni Allah səbir versin. O analarımızın, bacılarımızın burada biz də ürəyimiz nə daşdan deyil, nə dəmirdən deyil. Biz də valideynliyik. Bizim də anamız olub və özümüzün yoldaşımız var, bacılarımız var, balalarımız var. Onların çəkdiyini biz bilirik və dərk edirik. Yenə də başınızı uca tutmalısınız, fəxr eləməlisiniz ki, bir ailənin, bir ananın övladı saysız hesabsız Türk dünyasının analarının övladına çevrilir. Mən nə deyim, Allah yenə də səbir versin, səbir Allahın adıdır və bu şəhidlərin ən yaxınlarının ürəyinin qubarı onda gedəcək, onda ürəklərinə məlhəm yaralarına qoyulacaq ki, gedib o bizim işğal altında olan torpaqlarımızda o abadlığı, quruculuğu görəcəklər və o torpaqları ziyarət edəcəklər. Yəni də Allah səbir versin. Amin. Allah səbir versin. Qalanlarını qorusun. Nə deyim Allah? Gələcək, görüşəcəyik, danışacağıq. Bu dünyada onun o 19 il sürdüyü ömür bəlkə də 150 il 100 il sürülən ömürlərdən şərəfli ömürdür, qiymətli ömürdür. O ömrün müddəti əsas deyil, ömrün yaşanma şərəfi əsasdır. Və bu insan 19 yaşında elə bir şərəf qazandı ki, heç 99 yaşında insan o şərəfi qazana bilməz. Bilirsiniz, Allahın o qədər ağla gəlməz əməlləri var, işləri var, o qədər bizim cavanlarımız, o qədər bizim yaxınlarımız ağla gəlməz bəlalarla bu dünyanı tərk edir. Mən neçə valideynlə eşitmişəm deyib, kaş mənim balam da şəhid olaydı. Ancaq bu avtoqəzada və yaxud da ağla gəlməz bir bəliyə düşər olmayaydı. Biz yenə də Allah səbir versin. Muhammed Ali Muhammedə salavat. Buyurun, Allah qismət eləsin, tezliklə bu bayrağı bizim işğal altında olan torpaqlarımız azad olsun orada. Açarsanız. Allah səbir versin. Mərhum şəhidin ruhuna sələmə olsun. Allah ruhu şad olsun. Ya Allah, ya Allah. Bismillah. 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 Bismillah.